Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda yeni satışa çıxmış səviyyəli, möhtəşəm təmiri olan Leningrad layihəli iki otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində, köhnə KTV-yə, 7 gözəl deyilən əraziyə yaxın, 9 mərtəbəli binanın 8-ci mərtəbəsində. Mənzildə təmirdən sonra yaşayış olmayıb, qeydiyyatda hal-hazırda heç kim yoxdur. Yəni təmirində çəkilişdə açıq-aydın görsənir. Yüksək keyfiyyətli materiallardan istifadə olunub. Lüstrlarına qədər, pərdələrinə qədər hamısı quraşdırılıb. Bura bizim qonaq otağımız. Otaqla balkonun arası açılıb, yəni otaq böyüdülüb. İstilik sistemi mərkəzidir, lift yenidir. Mənzilin doğrudan da möhtəşəm bir panoraması var. İndi göstərəcəm sizə, hörmətli izləyicilərimiz. Yəni gözəlliyə baxın. Eyvana çıxanda bütün Hövsan görsənir. Panorama dəniz, dəniz mənzərəsi həqiqətən də öz sözünü deyir. Bütün ictimai nəqliyyat vasitələri hamısı binanın yanından keçir. Məktəb, bağça, poliklinik hamısı görsənir. Bura bizim dəhlizimiz. Yataq otağımız burada yerləşir. Yataq otağı ilə də balkon arası açılıb, böyüdülüb. Hamısı izolyasiya olunub. Balkona düşən hissələr. Elektrik sistemi noldan yığılıb. Santexnik də həmçinin. Elektrik sistemi burada yığılıb. Çöl qapısına qədər hamısı bahalı qapı qoyulub, dəyişdirilib. Sanitar qovşaq. Hamam, patolog asma tavandır. Moydödrə qədər quraşdırılıb. Bura isə hörmətli izləyicilərimiz mətbəximiz. Mətbəxlə də balkon arası açılıb, böyüdülüb. Mətbəx də demək olar ki, böyüdülüb. Leningrad layihəsində hamam, sanitar qovşaq, bir də qladovka olur. Yəni yerlərində dəyişiklik olub. Bitimli çıxan yeri balkona çıxardılıb. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi 7 gözəl köhnə KTV deyilən əraziyə yaxın 9 mərtəbəli binanın 8-ci mərtəbəsində Leningrad layihəli iki otaqlı mənzilimiz satılır. Mənzildə dediyim kimi qeydiyyatda heç kim yoxdur, lift yenidir, abad məhəllədir, istilik sistemi mərkəzidir, sənədləri qaydasındadır, ipoteka yararlıdır, yəni kupçası texpasportu qaydasında. Hörmətli izləyicilərimiz, son qiymət, yəni mənzilə baxdıqdan sonra.